Instagram sosial şəbəkəsində vətəndaşların etibarından sui-istifadə edərək onlara aldadaraq pullarını ələ keçirən Firudin Həsanov tutulub. Onun Instagram-da açıq səhifələrə daxil olaraq həmin şəxsin dostluğunda olanlarla əlaqə yaratdığı, daha sonra özünü profilin sahibi kimi qələmə verib müxtəlif məbləğlərdə borc pul istədiyini müəyyən edilib. Firudin Həsanov zərər çəkənlərdən pul vəsaitlərinin karta köçürülməsini istəyib. Həmin vəsaitləri əldə edəndən sonra isə o zərər çəkənlərin əlaqə qaratmaması üçün onların mobil telefonlarını və sosial şəbəkə hesablarını blokladı araştırmalar davam etdirilir.